Salam əziz tələbələr, bugündən etibarən məntiqdən video dərslər hazırlamağa başlayırıq. İlk dərsimiz hesab əməlləri bölməsidir. Tələbələrin bir çoxunun çətinlik çəkdiyi mövzulardan biridir. Toplama, çıxma, vurma, bölmə əməllərinin kömək ilə hər hansı bir hərfin və yaxud əməliyyatın tapılması bizdən tələb olunur. Vaxt itirmədən elə ilk sualımızdan başlayaq. 3 rəqəmli 3 ədədin cəmi verilib bizə 1887 eləyib və ən sonda yazılıb. Bizdən isə minimum K, L, M-in tapılması tələb olunur. Əvvəlcə bu hissəyə baxırıq. İlk və son sütuna baxsaq, M, K, L cəminin 17 olduğunu açıq bir şəkildə görə bilərik. M, K, L cəmi 17 olub ki, 1 yadda saxlamışıq, sonra yenidən L, M, K-nı cəmləmişik, 17 eləyib, 1 də yadda 18, 1 yadda, sonra yenidən K, L, M cəmi yenə 17 eləyir, fərqi yoxdur. Toplamların yerini dəyişdikdə cəm dəyişmir və 1 də yadda 18. Artıq bizə məlum olan ilk əvvəl M, K, L cəmidir. M, K, L bərabər 17-yə. İndi şərtimizə baxırıq. Bizdən minimum K, L, M-in tapılması istənilir. K, L, M ədədinin minimum olması üçün təbii ki, öndə dayanan K rəqəminin ən kiçik rəqəm olmağı lazımdır. K-nı ən kiçik qəbul etsək, yəni K-ya bir qiyməti versək, M və L cəminin 16 olduğunu tapmış olarıq. İndi, iki fərqli rəqəmdir. İki fərqli rəqəmin cəminin 16 olmağı üçün birinin 9, digərinin isə 7 olmağı vacibdir. Biz K-nı tapmışıq, 1-dir. İndi bizə də minimum K-yə lazımdır. Ona görə bunlardan birinə 7, birinə 9 verməliyik. Təbii ki, L öndə gəlir deyə elə 7, M-ə 9 yazarıq ki, bizim K-L-M ədədimiz minimum alınsın. Rəqəmləri yerinə yazdıqda cavabımızı tapmış oluruq. Keçdə alırıq ikinci suala. Bir üç rəqəmli ədəd ilə digər üç rəqəmli ədədin fərqi verilib. Sağ hissədə isə bir iki rəqəmli ədədlə onun tərsinin fərqi verilib və 36 eləyir. Bizdən isə eli tapmağımız istənilir. Bu hissəyə baxsaq, ilk baxışdan K ilə M-in fərqi 3 olduğu görünə bilər. Amma buradan birini bura verib verməməyimiz məlum olması üçün əvvəlcə bura baxırıq. Bu ədəd əgər müsbət alınıbsa, deməli bu ədədin KM ədədinin onluğundakı rəqəm MK ədədinin onluğundakı rəqəmlə, yəni M-dən böyükdür ki, yəni K böyükdür M olub ki, fərqimiz müsbət bir ədəd eləyib. Ondan sonra ikinci sütuna baxırıq. M çıx K fərqi bizə 6-nı verib. Biz isə K-nın M-dən böyük olduğunu bilirik. Yəni, kiçik rəqəmdən böyük rəqəmi çıxmaq üçün 6-6-a çıxmada bir əvvəlki rəqəmdən birini, deməli, K-dan M-ə birini veririk ki, M çıx, K fərqi 6 eləsin. Deməli, bizə ilk baxışdan görsənən K çıx M fərqi 3 olsa da, əslində K-dan birini bura vermişik deyə, K çıx 1 çıx M fərqi bizə 3 verəcək. Sonra bu hissəyə baxsaq, burada da 3 rəqəmli ədəddən digər 3 rəqəmli ədədə çıxır. Yenə də K burada ən solda dayanan ədəddir. Ən böyük olmalıdır ki, fərqimiz müsbət bir ədəd olsun. Buradan da yenə bu ikinci sütuna baxsaq, K hamısından böyükdür deyə. Burada L-dən K-na çıxanda kiçikdən böyüyü çıxırıqsa, yəni L kiçikdir, K böyükdür, L-dən böyüyü çıxırıqsa, deməli, bir əvvəldən elə verməliyik ki, çıxa bilək. Buradan da bu nəticəyə gələ bilərik ki, bu hissədə, bu sütunda K çıxılsın 1, çıxılsın L fərqi də bizə M-i verib.
M-in qiymətini aşağıda yerə yazsaq, əvvəlcə sistemin tənliyi şəklində bunu açaq. K çıx M çıx 1 bərabərdir 3 olur. Bir dəfə yazaq bunu. K çıx M fərqi bizə 4 verir. Daha sonra K çıx ikinci hissəni açırıq. L çıx 1 bərabər olur M-ə. Bunu da biraz daha aydın yaza bilərik. Bu hissəni M-in bu tərəfə keçirsək, K çıx M çıx 1, L-də bu hissəyə keçirsək, bərabər olmuş olar elə. Buradan da K çıx M fərqinin 4 olduğunu görürük. Əgər bu K çıx M-in yerinə 4 yazsaq, 4 çıx 1 bərabərdir L almış olarıq. Yəni L-in qiyməti L bərabərdir 3. Bizdən də şərtdə L-in qiymətini istəyir. Üçüncü sualda isə 2 rəqəmli ədədi vurub tək rəqəmli ədədə və 336 alıb. Yenə eyni şəkildə 2 rəqəmli ədədi tək rəqəmli ədədə vurub 336 alıb. K, L, M, N cəmini bizdən tapmağımızı istəyir. Burada fikir versək, N-i N-ə vurub 6 alıb. Eyni şəkildə L-i L-ə vurub 6 alıb. Bu, o vaxt mümkündür ki, ya N 6 olsun, ya da 4 və yaxud ya L 6 olsun, ya da L 4. Fərqi yoxdur. Elə N-ə 6 qiyməti verək. 6 dəfə 6, 36, 3 yadda. 6-nı M-ə vurub 33 alır. 3 yaddadır burada. 33-dən 3-ü çıxsaq, deməli 6-nı M-ə vurub 30 alıb. Yəni M 5 olsa alınmış olar. Yoxlayaq. 6 dəfə 6, 36, 3 yadda. 6 dəfə 5, 30. 3 yadda 33. N ilə L fərqli olduğu üçün bura 6 yaza bilmərik. Burada 4 yazırıq. 4 dəfə 4, 16, 1 yadda. İndi 4-ü K-ya vurmalıyıq, 33 almalıyıq. Amma burada 1 yaddadır. 33-dən 1-i çıxsaq 32. Deməli, bura 8 olmalı ki, 4 dəfə 8, 32 olmuş olsun. Yoxlayaq. 4 dəfə 4, 16, 1 yadda, 4 dəfə 8, 32, 1 də yadda, 33. İndi hərflərin rəqəmlərini tapmışıq. Uyğun olaraq yerinə yazsaq, 8, 4, 5 və 6. Bunları toplasaq, K, L, M, N cəminin 23 olduğunu tapmış olarıq. 4-cü misalımızda, K, M, N, P natural ədədlərdir. Şərti verilib və 2 dənə çubuğu bölmə şərtimiz var burada. K-nı bölüb M-ə, N alınıb, qalıq da 3. P-ni bölüb N-ə, M alıb, qalıq da 7. Minimum K plus P fərqini, cəmini bizdən soruşur. Əvvəlcə, bura baxaq. Çubuğu bölmədə K-nı almağımız üçün M-i N-ə vurub, üstünə 3-ü gəlməliyik. Bunu yazaq burada. K bərabərdir M plus N plus 3. N-i M-ə vurub üstünə 3 gələndə bizə K-nı verir. Eyni şəkildə buradan P-ni tapmaq üçün M-i N-ə vurub üstünə 7-ni gəlməliyik. P də bərabərdir. Burada vurma yazmalıyıq. M vurulsun. N P bərabərdir. M vurulsun. N plus 7. Və diqqət eləməli olduğumuz burada bir şey var. Çünki indi burada M və N-ə rəqəm verməliyik. Amma bir şeyə diqqət yetirməliyik. Bölən heç vaxt qalıqdan kiçik və ona bərabər olmur. Və yaxud əksinə deyə bilərik. Qalıq həmişə böləndən ya kiçik olur, ya da ona bərabər olmur. Ona görə də bura 3-dürsə, M-ə 4 qiyməti versək. 4 qiyməti versək. Keçirik bu hissəyə. Yenə də eyni şəkildə qalıq N-ə bərabər və N-lə böyük ola bilməz. Yəni N qalıqdan böyük olmalıdır. N-ə də
7-dən böyük olması üçün 8 qiyməti vermiş olarıq. Deməli 4 vermişdik. Uyğun olaraq yerini yazırıq. K bərabər olur 4 × 8 + 3 = 32 + 3 = 35. P bərabərdir 4 × 8 = 32 + 7 = 39. Bizdə minimum K plus P cəmini istəyirdi. K ilə P-ni cəmləsək 35 + 39 = 74 tapmış olarıq. 5-ci sualda 6-6 vurmadı. ABC ədədi 43 ədədinə vurulub. Altda əvvəlcə ABC-nin 3-ə vurulmuşu bu hissədə yazılıb. Daha sonra ABC-nin 4-ə vurulmuşu bu hissədə yazılıb. Və sonda cəmlənib cavab tapılıb. Bizdə isə A, B, C, D, E, F və G-nin cəmi istənilir. Əvvəlcə diqqətlə bu hissəyə baxsaq, görərik ki, 8-in qarşısı boşdur. Heç nəyə cəmlənməyib, belə 8 gəlib bura. 5-i nə ilə cəmləməliyik ki, 9 olsun. Təbii ki, buradan G-nin 4 olduğunu tapırıq. G-ni yerə yazıq, yerini yazıq. Daha sonra G yenə burada 4-dür. 7-nin üstünə 4 gəlsək, 11 eləyir. Yəni, 1 yazırıq, 1 yadda. D burada 1-dir. 1-dir. Artıq bu hissə alındı bizdə 1758. Bu hissə ABC-ni 3-ə vurub 1758-i alıb. Biraz qarışdırmamız üçün belə də yaza bilərik. ABC vur 3 1758. İndi biz ABC-ni tapmaq üçün 1758-i 3-ə bölərik. ABC ədədini tapmış olarıq. 1758 bölünsün 3, 17-ci ilə 5 dəfə, 25-ci ilə 8 dəfə, 18-ci ilə 3-6 dəfə və ABC ədədini tapırıq 586. Uyğun olaraq A-mız 5, B 8, C 6 qiymətlərini yerə yazırıq. D-nin qiymətini artıq tapmışdıq. 1-dir. Bizdə Y və F qalır. İndi A-nın qiymətini burada yerinə yazsaq. Burada 7 + 4. 11 eləmişdi. 1 yadda qalmışdı. İndi 1-in üstünə neçə gəlmək ki, 5 eləsin. 1 də yadda var idi. Deməli, 1 üstə gəl 1, 2. 3 də gəlməli 2, 5 eləsin. F-imizi tapırıq 3 olduğunu. İndi 1 + 3 = 4. 4 + 5 = 9. Buradan yadda heç nə qalmır. Yenidə tapmaq üçün yenin 2 olduğunu görürük. İndi toplasaq 5 + 8 + 6 + 1 + 2 + 3 + 4 29 tapmış olarıq. Keçirik 6-cı misala. Yenə 6-6 bir toplamadır. Bu hissədə 3 ədəd toplanılıb, 1500 eləyib və bizdən maksimum K, L, M hasilini istəyir. L, K və 7-nin cəmi son 0-dan bitən bir şey olub. Yəni, bu o halda mümkündür ki, 3 ədədin cəmi son 0-la bitməsi o halda mümkündür ki, bu 3-ünün cəmi ya bizə 10 verir, ya da 20. Bizdən maksimum istəyir, ona görə elə 20 ilə yoxlamalıyıq. Deyək ki, L, K, 7, cəmi bizə 20 verir. Onda L, K cəminin 20·7, 13 olduğunu tapmış olarıq. L, K cəmi 13-dürsə, bizdən maksimum olması üçün 13 burada L 6 da ola bilər, 7 də və yaxud bu 8 ilə 5-in cəmi ola bilər, 9 ilə 4-ün cəmi ola bilər. Yoxlasaq, görərik ki, bir-birinə yaxın olan 6 və 7 ədədi hasili daha çox maksimum olar.
Yəni birini 6, birini 7 qəbul etmiş olsaq, 6, 7. Bu hissədən 2 yad olmuş olacaq, 20 eləyəcək, 3-ünü topladıqda 6, 7 və burada 7 vermişdi, 7, 20, 0 yazırıq 2 yadda. Burada 4-ün üstünə 3, 7, 2 yadda 9, M-ində 1 olmalıdır ki, bura yenidən 0 olsun və M-ində 1 olduğunu tapırıq. Eyni şəkildə yoxlamaq üçün bu hissələrə rəqəmləri qoyub yoxlaya bilərik. K-nın 7 olduğunu bilirik. F 6, M 2, 7 plus 6, 13, 13 plus 2, 15. İndi bizdə maksimum K, L, M hasilini istəyir. 7 vurulsun, 6 vurulsun, 1 edir 42. Bu hissədə M-i səhv yazmışıq. M 1 olmalıydı ki, burada düz yazmışıq, burada səhv. 4-cü üstünə 3 gəlmişdi, 1 gəlmişdi, 8 gəlmişdi, 2 yadda 0 yazmışdıq, 1 yadda saxlamışdıq ki, 7-nin üstünə 6, üstünə də 1 gələndə 14 edib və 1 də yadda 15. Üçüncü cavabımız belə oldu. Keçirik o bir suala. Çubuqlu bölmədə 7-ni tutalımız. A, B, S, D ədədini 2 rəqəmli ədədə bölüb, 2 rəqəmli ədəd alıb. Amma yekun nəticə olaraq qalıq da alınıb. Fikir verməli olduğumuz hissə bu hissədir. 2 qalıq alınması üçün bura deməli 58 olub ki, 56 çıxıb, burada qalıq 2 alınıb. Və yaxud bu hissəni tapmaq üçün 56 ilə 2-ni toplamaq kifayətdir. İndi bu hissəyə baxsaq, bura 8-dirsə, 8 buradan bu hissədən bölünəndən sonra bu hissədən çubuqlu bölmə yadına salsanız bu hissədən gətirilib bura. Bura 8-dirsə, senin 5-in üstünə 0 gəlsək, senin 5 olduğunu tapırıq. Bir hissədə baxsaq, buralar 0-dır. B-nin 4. A-nın da 1 olduğunu tapmış olarıq. A 1, B 4, C 5 və D 8. Cavab vərəqlərimizə baxsaq, doğru cavab D variantı. 8-ci sual biraz fərqli sualdır. Burada hərflər əvəzindən işarələr verib. Biraz rahat görməyimiz üçün bunu biz özümüz hərflərlə də yaza bilərik. Deyək ki, dairələrimiz A olsun. A plus A plus A bərabərdir B-yə. Aşağı hissədə 2B-nin cəmi bərabərdir 3 dənə C-nin cəmi. Bizdən də S bölünsün. A-nı istəyir. Bu hissəyə baxsaq, 1B-miz 3 dənə A-ya bərabərdir. Bunu qısaca 3A da yaza bilərik. Yəni B-nin qiymətini aşağıda yerinə yazsaq, 3A plus 3A bərabər olacaq. Bunu da 3C yaza bilərik. 3C-yə. Bunu sadələşdirsək, 6A bərabərdir 3C-yə. Bizdən də C-nin A-ya nisbətini istəyir. 3-ə bölsək bu bərabərliyi alınar. 2A bərabərdir C-yə. Buradan da taparıq ki, C bölünsün A bərabər olmuş olar 2-yə. B variantı. Keçirik 9-cu suala. Fərqli bir çubuqlu bölmədir. KL ədədini K-ya bölüb 10 alınıb və qalıqda 5 alınıb. Bu hissədə də K-nın elə hasili bizə 4 el verib və bizdən K-nı tapmağımızı istəyir. Əvvəlcə bir şeyə baxaq.
Misal üçün, hər hansı bir rəqəm deyək, tutaq ki, 25 ədədi. 25 ədədini biz 10 vur 2 plus 5 şəklində yaza bilərik. Eyni şəkildə KL ədədində sadələşdirsək, açılışını 10 vur K plus L şəklində yaza bilərik. Bundan sonra bu tipli bəzi mürəkkəb budaqlı bölmələr var. Burada hədiyyəndə bundan istifadə edəcəyik. Ona görə bunun hardan gəldiyini bilməniz üçün kifayətdir. İndi onu K-ya vurub üstünə 5 gəlsək, KL ədədini almış olarıq. Əvvəlcə bunu yazaq. K vurulsun 10, üstə gəl K, üstə gəl 5, bərabərdir KL. Yazırıq 10K plus 5 bərabərdir KL. KL-i az öncə göstərdiyimiz kimi 10K plus L şəklində yaza bilərik. Plus L şəklində yazsaq, 10K bu hissəyə keçər, 10K-larla gedər və L-in 5 olduğunu tapmış olarıq. Əgər L 5-dirsə, gəlirik ikinci verilən bizə şərtə. L 5-dirsə, bura eləyir 45, 5-də bura qoysaq, K-nı, yəni 9-u 5-ə vursaq, 45 almış olarıq. K-nın burada 9 olduğunu tapmış oluruq. 9-un sualımızın cavabı E variantı. Hələlik son suala keçirik. Burada K rəqəminə hasilini L olaraq verib, L-in üzərinə K gəlmişik, N eləyib, L-dən K çıxmışıq, yenə K eləyib və L-i K-ya vurub, M alınıb. Bizdən M və N-in cəmini tapmağımız tələb olunur. Bu hissəyə baxsaq, K-nı K-ya vurub, bir rəqəmli ədəd alıb. Deməli, K 4 və 10-dan böyük ola bilməz. Çünki K 4 olmuş olsa, 4 dəfə 4, 16 eləyər və L artıq 2 rəqəmli olmuş olar. Biz də amma görürük ki, L tək rəqəmli ədəddir. Deməli, ya 1, ya 2, ya da 3 yoxlamalıyıq. K 1 olmuş olsa, 1 olmuş olsa, görərək ki, 1 vur 1, bərabərdir, L də 1 olar. Halbuki K ilə L fərqli rəqəmlər olduğuna görə, K 1 ola bilməz. K-nı qiyməti 3 olsa, 3 olsa, L 9 eləyir. Bu hissədə yerinə qoysaq, 9 plus 3, N-in 12 olduğunu tapırıq. Amma yenə də baxırıq ki, N tək rəqəmli ədəddir, N 2 rəqəmli ola bilməz. Ona görə son olaraq 2 rəqəmini yoxlayırıq. K-nın yerinə 2 qoyduqda L 4 eləyir. L-in yerinə 4 qoyuruq, K-nın qiymətini yazırıq 2, N-i 6 tapmış oluruq. L 4-dür, K 2-dir, yenə bu bizə K-nı verir. Son olaraq yenə L 4-dür, K 2-dir və M-in də 8 olduğunu tapırıq. Bizdən də M və N-in cəmini soruşur. M 8, N-in də 6 olduğunu tapmış oluruq. 8 plus 6 bərabərdir N plus N cəmimiz 14 vermiş olur. Hələlik bu qədər. Hesab əmələri üzrə daha bir video dərsimiz olacaq. Növbəti dərslərdə görüşənə dək.